Bugün Gəncənin orta məktəblərində də son zəng çalınıb. Şəhərdəki 45 məktəb üzrə 2840 nəfər məzun adını qazanıb. Həmçinin bu il 4383 nəfər birinci sinifi bitirib. Baş tutan tədbirlər məktəb daxilində şagird, müəllim və valideynlərin iştirakı ilə reallaşıb. Məzunlar şeirlər söyləyib, rəqslər eləyib, mahnılar oxuyublar. Hamını təbrik edirəm, bütün məzunları təbrik edirəm. Günə gün olsun, hamımızı İnstituta qəbul olmağımızı qeyd edirik. Mən bugün birinci sinifi bitirirəm, ikinci sinifə keçirəm. Söz verirəm ki, yaxşı oxuyacağım, 5 alacağım, 50 olacağım. Yekəndə də polis olacağım. Bütün 11-ciləri təbrik edirəm, inşallah tələbə olsunlar.